Suallarına devam edelim dostlar. Beşinci sual. Sade bir sualdır bu da. Yani bizim prinsip nedir? Buradan belə formada gəlir. Düz gedir, yuxarı qalxır. Eyni təkrarlanır. Bu formada gəlir, düz gedir, yuxarı qalxır. Bu formada diagonal gəlir, düz gedir, yuxarı qalxır. Bu formada getsə, diagonaldan sonra nə olmalıdır? Burada etapda qalmışıq. Diagonaldan sonra düz getməlidir. Düz getdi. Yuxarı qalxmalıdır. Bir dənə diagonal. Düz getməlidir və çatdı hansı hərfə? Deyir, ilk hərfə çatırsa, yuxarıdan aşağı sözü oxumalıyıq. El hərfinə. Deməli, birinci el olmalıdır. Yəni, bizim C variantı, D variantı artıq səhvdir. Növbətində isə iki dənə hərəkət edir. Bir dənə, iki dənə xanalıq əhatə edən belə bir diagonal gedir. Sonra bir dənə xana aşağı düşür. Diagonal aşağı. İndi aşağı gəlibsə nə olmalıdır? Diagonal, bax, bura getməlidir. Hara getməlidir? Aşağı. Gəldi hansısa hərfə çatdı? A hərfinə. Artıq bizim cavabımız çıxdı. L, A ilə başlayırsa B variantı deyil. Düzgün cavab A variantıdır, amma davam eləyək. Görək, niyə Q-dır? Bu formada davam eləsə, bax, belə gedir, belə gəlir, aşağı gedir. Düz 2 dənə xana gedir, belə gedir, bir dənə belə gəlir, aşağı gedir, düz 2 dənə xana gedir. Yəni, 2 kvadratı ali əhatə edirsə, hara çatır? Q hərfinə. Həqiqətən də lak sözü əmələ gəlir, bu da A variantındadır. Yəni, sadə bir hərəkət idi, gedib hərəfə çatmalıyıq. 6-cı sual, bu da sadə sualdır. Əgər bizdən ABC-nin 14 olduğunu veribsə, o lazım olacaq. Və bunları da uşaqlar, yaxşı olar ki, alt-alda yazın. A, vergül, %B-si nədirsə də. Sonra B, vergül, C, A. C, vergül, A, B. Bunları alt-alda toplasaq. İcazə var da, yəni bu formada toplayırsa, alt-alda toplayamaq. İcazə var. Və burada görərik ki, C, A, B. Elə burada da C, A, B vermişdi bizə. Və yaxud da B, A, C. Bir toplananlar yenə dəyişsə, cəm dəyişməz. Neçə eləyər? 14 eləyər və 1 yadda. Burada da B, C, A varsa, deməli, burada da 14 eləməkdir. Amma 1 yadda verir axı buna. Bununla 1 yadda verirsə, olur neçə? 15. Yenə 1 yadda. Buranın cəmi görürük, yenə A, B, C var. Bu da 14 idi. Yəni, şərtdə öz vermişdi. 1 yadda da bu buna verəcək indi. Olacaq neçə? 14 olacaq 15. Və vergül təbii ki, necə olacaq? 15 tam %54. Bizə deyir, vergüldən sonraki hissə nədir? Vergüldən sonraki hissə fikir verin hansı rəqəmlərdir? 54-dür. Cavab olacaq D variantı.